Salyanlılar da Ümumrespublika Yaşlılaşdırma Marafonuna qoşulublar. Növbəti məclis zamanı ilk növbədə əkin üçün yararlı olan sahələr təmizlənib. Biomüxtəlifliyin artırılması və rayonun florasının daha da zənginləşdirilməsi məqsədilə yerli ağac növləri həmçinin şam, küknar tinqləri əkilib. Ələt Astara magistralının rayon ərazisindən keçən hissəsi və şəhər daxili küçələr boyunca 2500-dən çox tinq əkilib. Ağac əkini yazın sonuna qədər davam etdiriləcək.